Böyük Vətən müharibəsində qazi olmuş Quba rayon sakini Səyyad Rasimoğlu Cəfərli yaralandıqdan sonra Bakıda mərkəzi hərbi hospitala gətirilir. Ancaq ona noyabrın 5-nə qədər baxılır. Noyabrın 5-də evə buraxılan Səyyada deyirlər ki, 15 gündən sonra təkrar müalicəyə başlayacaq. 15 gündən sonra xəstəxanaya gedən Səyyada təkrar müalicə edilmir. Anası Mina Cəfərova deyir ki, oğlumun bədəni qəlpələrlə doludur. Hətta xəstəxanada yarasını yoxlayan zaman yaraya infeksiya düşdüyü məlum olub. Ancaq bizə xəstəxanada baxılmadı, hətta heç dərman belə yazılmayıb. Ananın sadəcə bir istəyi var. Səyyadın xəstəxanada müalicə olunaraq öz sağlamlığına qovuşması. Mina xanım deyir ki, mənim ümidim oğlum Səyyada idi, ancaq indi o bu vəziyyətdə oldu. Ancaq artıq o bu vəziyyətdədir. Mən isə heç yerdə işləmirəm. Bilmirəm balamın bu halına mı yanım, yoxsa öz kasıbçılığımıza mı? Mən yaralı balamı bu şəraitdə necə müalicə edim? Qazi ailəsinin evində hətta içməli su belə yoxdur. Ümid edirik, vətən uğrunda öz canını fəda edən bu igidimizə aidiyyəti qurumlar tez bir zamanda öz köməkliklərini göstərəcəklər. Müalicə yazmayıb. Yazmayıblar heç müalicə. Heç nə. Bu heç bir ayda şey. Heç bir müalicə getməyib. Ev şəraitində. Bəli, bir dəndə içmə o dərmanı həkim biz gedəndə onu qeyd elədilər ki, bunu içkinə və s. Amma makar gibi. Hə, onu çıxdım, orada elə aptek var, aptekdən götürdüm. Başqa heç bir şey heç yani. Yox, heç nə. İndi də ki, yarası tamam başqa bir haldadır. Biz yaraları göstərək bir dənə, baxaq. Baş nahiyan, hə? Sən zəhmət olmasa, yarasın. Gəl biz zəhmət olmasa ki. Yarasın, yavaşın. Bax, baş nahiyasında qəlpə daxil olub. Hal-hazırda da beyin, şiş var. Bu şəraitdə hal-hazırda evdə müalicə almır, evdə sadəcə olaraq uzanır, dincəlir. Əllərində də var, iki ayağında da qəlpə var. Qəlpə çıxıldı ayağında, çıxardı da. Qolunda. Qolunda, bir də iki ayağında qəlpə. Bəli. Alırsın. İndi həkimlər, o üçün nədir sizə axırınızı dəfə qanım? Mənə heç nə, uşaq olub içərdə. Siz yəni daxil olma, həkimlə sonra bir ziyyətdə olmamışsınız. Yox, var deyin, içəri keçə bilməz. Həkimlər orada, səhər gedən adam saat artıq 5 idi, biz 6 işdiydi oradan çıxanda. Uşaq gəldi ki, bəs belə-belə, mən əli bildim ki, yatıstıracaqlar da bu vəziyyətlə, mən onu qaytarıb getirməyim. Dedilər, yox, bəs ayın 4-ü, 5-ü qutarır məzuniyyəti, 1 aylıq. Onda gətirərsiniz, onda yatızdıracaq, onu mərdəkana göndərəcək sanatoriya. Elə uşağın öz deyilərini deyirəm ki, onu verirdilər. Alıb getirmişəm, o neçə gündür çox narahatlıq. Gecə səhərə qədər yatmır. Səhərə kimi yatmır, öz də çox agresiv, əsəbi. Biz evdə belə danışa bilmirik. O bizi qoymur danışmağa. Ağrıyır. Bir otaq olduğuna görə biz başqa bir otağa keçirtə bilmirəm onu. Gördüyümüz qədər ailənin sosial durumu da heç də ürək açan deyil. Rayon icra hakimiyyətindən qazimizə baş çəkən olub. Xeyr. Bu gələndən bu günə qədər? Yox, bir nümayəndə gəlmişdi iki gün əvvəl. Biz bilmədik dəqiq ki, hansı qurumdandır. O gəlib. Başqa. Şərait ilə bağlı hər hansısa bir yardım edəcəyinə söz veriblər? Yox, heç gəlməyiblər axı. Bu, bir otaqlı evdə yaşayırıb. Bəli, prezidentimizə müraciət edirəm. Ağırdı uşağım. Bəli, başqa ali, başqa ağırdı. Cənab İlham Əliyev olmaqla, bəli. Bu uşaq ekranda prezidenti görən kimi, mama deyir, onun səsini qaldır, deyir, onun səsini qurban olur. Əvvəldən o helə uşaq deyildi. Bu, müharibə şəraitindir. Gördü, istər oğlum, istər qızım. İkisi də prezidentə böyük rəğbəti var. Çünki əvvəllər belə işlər, onlar qarışmırdı, bilmirdilər siyasət nədir, vətəni sevmək o heç öz yerində. Amma bu müharibədə ki, hamısı bir yumruq kimi oldu, prezidentimiz başda olmaqla. Evladım çox fəxr eləyir ki, mənim ölkəmin prezidenti İlham Əliyevdir. Hamısı fəxr eləyir. Mən də xahiş eləyirəm prezidentimdən, onun sağlamlığına qoruşmağına mənə köməkçi olsun.
Onun heç olmuyor bundan sonra yaxşı günler görmeyini köməkçi olsun. Heç kəs maraqlanmır bu vəziyyətdəyəm. Bir kəs gəlib demir ki, bu uşaq burada yaralıdır, açım qapını bir baxım. Yoxdur, elə bir şey yoxdur. Bugünü kimi mən heç bir kəsin qapısını döyməmişəm ki, mənim iki evladım evdə açdı, toxdu. Həmişə özüm işləmişəm, getmişəm çöldə, orada, burada, özüm ixtisaslıyam. Qırmızı diplomum var, göy diplomum var, işini təmin oluna bilməmişəm. Mən bu cür oxuya-oxuya çöllərdə gedib, tərəvəzində işləyib evladlarımı zülümlə saxlamışam. Zülüm zillətlə göndərmişəm. Boylu, buxunlu evlad dedim, qayıtıb gələcək bir işinə təmin olunacaq. Bundan sonra mənim ağ günlərim başlayacaq. İndi yenə Allahımıza çox şükür edirəm. Allah bizim şəhidlərimizə rəhmət eləsin. Amin inşallah. Bütün qazilərimizə, yaralılarımıza Allah köməkçi olsun, yardımcı olsun. Mənim balam səyyədə dolar içərisində. Amin inşallah. Mən bir dənə xahişim odur ki, mənim evladımın sağlamlığına, qoruşmağına köməkçi olsunlar. Bir də ki, onun şəraiti, bir şəraitli yerdə yaşasın. Daha bundan sonra burada mümkün deyil. Çünki səyyadın səhhəti də daha bunu yol vermiş. Mən onun üçün də bundan sonra neyini bilərəm? Mənim ümidim o idi. Ölkəmizin o imkanlı evladlarından xahiş edirəm. Mənim evladımın bu vaxta kimi əmək qabiliyyəti var idi. İndi o heç əgilib əyək qapsın geyinə bilmir. Xahiş edirəm bu vəziyyətdə elə bir şərait qurulsunlar ki, köməkliyə eləsinlər ki, mənə səyyada çətinliklər qalmasın. Bir dənə xahişim odur. Çünki mən başqa kömək eləyəsi, əl tutasa damım yoxdur. Bir qızım var, bir oğlum. Əssalam. Sonunda dövlətimizin prezidentindən, onun birinci xanım, vitse prezident Mehriban xanımdan xahişim odur ki, mən bu oğluma kömək olsunlar, yardım eləsinlər. Səyyad da bu vəziyyətlərdən çıxsın, sağalsın, sağ salamat. Şərait qurmasına köməkli eləsinlər. Xahiş edəcəm. Başqa sözüm yox. Burada pəncərə, buradan orada şifrələr hamısı açıqdır da. Hamısı su pəncərənin içində olur orada. Yəni ki, bu əvvəlki bir-iki gün bundan qabaqki yağışlar çox dəhşət oldu da. Bütün su idi buralar. Bütün buralarda su axılır. Bu yaralı əskərin belə bir vəziyyətdə, belə bir şərəfdə yaşamamı çox çətindir. İndi birazdan qarlı günlər başlayacaq. Buralar bütün vurur oradan, açıqdır hər yer. Buralar hamısı açıqdır. Bütün qar olur buralar. Bundan da çox çətin vəziyyətdir. Gəl buraları, çək bir otaqdır, bir də qabağında buradır. Vəssalam. Bir balaca çıxıntıdır. Bütün açıqdır oralar. Oralar bütün qar gəlir oralardan. Buradan da ki, bu əyaq altımız oradır. Buradan da çəkdik. Budur da tamam. Olan şəraitimiz budur. Ən azından bizim əskərin xatirinə ona bir şərait versinlər yaşamağına, bir yaxşı şərait versinlər ki, içimə bundan sonrası ağ günlər... Əlizi burada yoxdur. Bəli, bəli. Əlizi burada. Bəli, o əskər də bura çıxır. Biz də bura, onu bura çıxmağına elə ki, izin vermirəm, elə içəridə vanla parıram. Orada yiyib. Yəni, bir də su xəttində yoxdur. Yoxdur, yoxdur. Bizdə içməli su, biz kənddən 3-4 km uzaqdan gedib əlinə gətirdik. Yoxdur. Elə bir kəndin yarısı bizdə susuzluqda, yoxdur, su yoxdur. O bizim yarım kişilerimizdə qaldı.